Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Ayağını əsir edib, qatavra düzdürər fələk. Əvvəl Allah-u Teala Quranda bizim Peyğəmbəri bütün Peyğəmbərlərdən üstün bilir. Bu haqda çox danışmışıq. Həzrəti Musa üçün deyir, gəldi bizim miqatımıza, görüşümüzə, amma bizim Peyğəmbəri götürdü, apardı şeyə, meyraca. İbrahim əleyhissalam deyir ki, mən sənə doğru gələnəm, amma Allah-u Teala Peyğəmbəri götürür, aparır. Onlar özləri gəlirlər. Həzrəti Musa Allahdan istəyir ki, qəlbimi genişləndir. Rəbbi şrəhli sadri. Hələ demir Musa əleyhissalam. Özü istəyir ki, ilahi qəlbimi genişləndir. Amma bizim Peyğəmbəri Allah özü deyir ki, ələm nəşrəhləkə sadrək. Görmədim sən qəlbimi necə genişləndirdik. Bütün Peyğəmbərlərdən üstün olduğunu Quranda o işarələrlə verir, işarələrlə deyir. Amma sonda bir məsələ deyir. Mübahilə ayəsində deyir, Əbna, əna, əbna, əkum, biz oğlanlarımızı, siz oğlanlarınızı İmam Həsən, İmam Hüseyni gətirdi. Nisa, əna, nisa, əkum, biz qadınlarımızı, siz qadınlarınızı Fatımi Zəhran gətirdi. Amma deyir, ənfusəna, ənfusəna. Siz də özünüzü gətirin, biz də. Elə şey olmur, indi özümü götür, gəl. Təsəvvür edir, bir damı görüşə çağırırsan. Özümü də götür, gəl, hələ şey var. Uşağı götür, gəl, kiçik gədən götür, gəl, ortancılı götür, gəl, ailəni götür, gəl. Özümü də götür, gəl, belə bir sözü. Ənfusəna, ənfusəkumi məhz ona görə deyir ki, Peyğəmbər yanında əli ilə gəlirdi. Məqamını göstərmək üçün. Daxiliyini, böyüliyini göstərmək üçün. Bunun fəzilətindən nə qədər danışırsan, danış, bitib tükənəndir. Bu ay onun aydır. Bu ay belə bir aydır ki, həmin şəxs dünyaya gəlib. Onun üçün belə bir söz deyirlər ki, Yusuf ilə Züleyxa məsələsini bilirsiniz də deyir, Kəbə evi aşıq idi Əliyə. Əli bir Yusuf misalı idi, Kəbə evi Züleyxa misalı. Əli ona yaxın gəlsin deyə, deyir, Züleyxa özü öz köynəyini yırtdı ki, yaxın gəlginə ki, Kəbə evində gəldi, dünyaya gəldi Əli Aleyhisselam. Bu şəxslər, məsələn bu ay, Rəcəb ayı, Şaban ayı, Mübarək Ramazan ayı, bu şəxslər, indi Şaban ayında nə qədər mövludlar olacaq, Allahın hamısı salam sifətinin bizə verdiyi neymətlərdir. Allah bu şəxsləri bizə neymət verib. Bu şəxslərin həyatına baxanda, yaşayışına baxanda insan doğrudan da Allaha tərəf, göylərə tərəf uçmaq istəyir. Allah bunu bizə qismət eləsin inşallah.